Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu hazırda dislokasiya işləri apararaq mövqelərini möhkəmlədi. Beləliklə, tarixi torpaqlarımızdan olan Fərrux kəndi də Azərbaycanın nəzarəti altına keçib. Oxu24.com xəbər verir ki, bu fikirləri report açıqlamasında Milli Məclisin deputatı Yeni Azərbaycan Partiyası İdarə Heyətinin üzvü Cavid Osmanov deyib. 44 günlük vətən müharibəsində Müzəffər Ali Başkomandan Prezident Cənab İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuz tarixi qələbə qazanaraq 30 il müddətində işğala məruz qalan torpaqlarımızı azad etdi və ərazi bütövlüyümüz təmin olundu. Eyni zamanda Ermənistan diz çökərək, yalvararaq kapitulyasiya aktına imza atdı və beləliklə 10 noyabr 2020-ci tarixində üç tərəfli Rusiya-Azərbaycan prezidentləri və Ermənistan başnazirinin imzası ilə təsdiq olunmuş bəyanat imzalanıb. Bəyanata əsasən, ərazilərimizin bir hissəsində tarixi torpaqlarımızda Rusiya sülh məramlı kontingenti yerləşdirildi, deputat xatırladıb. Onun sözlərinə görə Xocalı rayonunun Fərrux kəndinin Azərbaycanın nəzarəti altına keçməsi növbəti tarixi qələbədir. Bu torpaqlar Azərbaycanın əzəli əraziləridir və bundan sonra da bütün o torpaqlar Azərbaycanın nəzarəti altında olacaq. Xüsusilə vurğulamaq istəyirəm ki, Azərbaycan prezidentinin nəyinə vaxt necə edəcəyi sözləri indi öz yerini təsdiqləmiş olub. Uğurlu diplomatik siyasi yollarla artıq Fərrux kəndi də Azərbaycanın tam nəzarəti altına keçmiş oldu.